dağ kimi kəsdi yolumu. Əyildi qamətim bel hayf oldu. İstədin yön alan dağlara sarıb tutmadı dizlərin. Yol hayf oldu, qocalıq heç bir zat dəydi. Aşıq Şəmşir Güllü nənə oturub içdi. Şeir yazanda gördü Aşıq Şəmşir. Hərdən gözündən damcı damır. Güllü nənə dedi, Aşıq Şəmşir, niyə belə kədərləndin? Səni el oba həmişə əzizləyib. Kaş bu insanlar da bütün səncən bu 95 yaşa gələ çata. Dedi, Güllü, ona narahat deyiləm. O dağlara baxdım. Cavanlıq vaxtımda atın belində onları qızıl kuş kimi gəzirdim. Daha dizlərim mənə yol